Nəqliyyat, rabitə və yüksək texnologiyalar naziri Ramin Quluzadə ilə Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Li Lisenberger arasında İnnovasiyalar Agentliyində görüş keçirilib. Görüşdə səfirə agentliyin fəaliyyəti barədə məlumat verilib. Səfir İnnovasiyalar Agentliyinin laboratoriya, biznes inkubasiya və akselerasiya mərkəzi ilə tanış olub. Daha sonra yerli startapçılar və Amerika Birləşmiş Ştatlarının informasiya texnologiyaları şirkətlərinin Azərbaycandakı nümayəndəlikləri ilə görüş keçirilib. Azərbaycanda innovasiya və yüksək texnologiyalar sahəsinin inkişafı ilə bağlı görülə biləcək işlər və gələcək planlar barədə fikir mübadiləsi aparılıb. Eyni zamanda yerli startapların Amerika Birləşmiş Ştatları akselerator və investorları ilə daha geniş əməkdaşlıq perspektivləri haqqında danışılıb. Bugünə qədər 6000-dən çox azərbaycanlının mübadilə proqramı əsasında Amerika Birləşmiş Ştatlarında olduğunu bildirən səfir Li Lisenberger bu ədədi qənaətbəxş hesab etmədiyini, Azərbaycanda innovasiya ekosisteminin inkişafı üçün böyük potensial olduğunu, mübadilə proqramlarının sayının artırılmasını, səfirliyin büdcəsi məhdud olduğuna görə özəl şirkətlərin bu cür proqramlara sponsor olmasını arzu etdiyini bildirib. Səfir qeyd edib ki, artıq Amerika Ticarət Palatasının üzvü olan şirkətlərə mübadilə fəaliyyətinə sponsorluq etmələri ilə bağlı təkliflər verilib. İnnovasiyalar Agentliyinin qurulması haqqında danışan Ramin Quluzadə bildirib ki, ölkə rəhbərliyinin təşəbbüsü ilə Azərbaycanda innovasiya infrastrukturu formalaşdırılır, informasiya-kommunikasiya texnologiyaları sahəsi dünyada dinamik inkişaf edir və Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin daim diqqət mərkəzindədir. Nazir vurğulayıb ki, dövlət başçısı tərəfindən müəyyən edilmiş siyasətə uyğun olaraq ölkənin davamlı inkişafını təmin etmək üçün qeyri-neft sektoru, o cümlədən informasiya-kommunikasiya texnologiyaları və yüksək texnologiyalar sahəsi sürətlə inkişaf etdirilir. Ramin Quluzadə startap hərəkatının inkişaf etdiyi Amerika Birləşmiş Ştatları kimi bir ölkənin Azərbaycanda bu sahənin inkişafına göstərdiyi dəstəyin əhəmiyyətindən danışıb. Səfirlik və Amerika Birləşmiş Ştatları şirkətləri ilə birgə layihələrin həyata keçirildiyini deyən nazir bu əməkdaşlığın davam edəcəyini bildirib. Daha sonra Amerika Birləşmiş Ştatlarının texnologiya sahəsində fəaliyyət göstərən şirkətləri və 1-ci Azərbaycan-Amerika mübadilə proqramının iştirakçıları çıxış edib. Çıxışlardan sonra nazir və səfir startapçıların suallarını cavablandırıb. Sonda İnnovasiya Agentliyinin sponsorlar və tərəfdaşlar güşəsinə Amerika Birləşmiş Ştatları lövhəsi əlavə olunub.